Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah ve ba'd. Allahümme enfa'na bima allamtana ve zidna ilmen ve amela ve gfir lana ecma'in. Aqallı müddetil i'tikaf və sonra etikaf əhkamlarında etikafın müddəti əhkamları gəlir və ən az müddəti nə qədərdir deyə alimlər bunu babda sual kimi qoyurlar. Zəhbəl cümhuru və minhum Əbi Hanifədə və Şəfi'i ilə ənə zəmanəl i'tikaf ilə həddə li aqallih. Cümhur uləmanın görüşünə görə etikafın müddəti məhdud deyil. Yəni, məhdud bir həddi yoxdur. Hətta deyilər li aqallihi. Ən kiçik vaxt meyyarına belə məhdud yoxdur. Onda elə çıxırdı ki, bir saatda etikaf girmək olur. Dedilər ki, bəli, elə çıxır, hətta o səviyyədə. Cümhur burada nəzər tutulur. Əbi Hanifə və Şəfi'i, həmçinin Əhməd. Dedilər ki, etikafa girənlərin etikaf müddətinin həddi yoxdur. Nə kiçiyinə, nə böyünə. Ancaq İmam Malik nə deyir? İmam Malik deyir ki, həddi var. Son həddi, ən aşağı həddi bir gün və bir gecə. Bundan azı olmamalıdır. Bu İmam Malik'in görüşüdür. Yəni 24 saat ən az həddidir. Və həmçinin İmam Malik'in başqa görüşləri də var, unutmayın. Sələflə əyyam, 3 gün deyir ən az. Və 10 əyyam, 10 gün və s. Yaxşı, və-zâhiru ənnə mən i'təqədə ənnə mən şurut l-i'tikafis-sawm qalə la yəcuz i'tikafu leylə. Burada bir dənə məsələ var. Kim etiqad edir ki, etikafın qəbul olma şərtlərindən orucun lüzumu, mütləq orucla bərabər olmalıdır etikaf. Onlara görə görüş başqa cür olur. O zaman, İmam Məlikin görüşü tətbiq olunur. Madəm ki, orucu ilzam edənlərin görüşünü götürsək, onların görüşünə görə oruc etikafsız olmur deyə, o zaman gündüz və gecə. Əgər ikinci görüşü götürsək, etikafda oruc lüzum deyil, o zaman bir gecə kifayət edir. Bir gecə kifayət edir ən aqal, ən az müddəti üçün. Və biz də bu görüşü tərcih edirik. Əbu Malik deyir, qultu vəl-azharu ənə əqallə leylə li hədisi Ömər. Və Əbu Malik deyir ki, doğrusunu Allah bilir, hədis var açıq şəkildə. Hədisin zahirinə görə etikafın ən az müddəti yalnız bir gecəni etikaf eləmək. Bu etikafın ən az müddətidir. Ömər'in məşhur hədisi, Allah Nəbisi sallallahu aleyhi ve selləmə cahiliyyədə Allah üçün xalis olaraq Məscid-i Haramda etikaf etməyə nəzir etməsi xəbəri və o da ona aleyhissalatu vesselam Avfu bi nəzrik, nəzrinə vəfalı çıx əmrini etməsidir. Ancaq cümhur tərcih etdik artıq, məlumdur, tərcih budur. Tərcih nədir? Bir gecə ən az müddətidir. Cümhur bu məsələdə, rahiməhullah, dedilər ki, gecənin bir ani vaxtı, bir saatı, və gündüzün bir saatı da nədir? Etikafdan sayıla bilir. Kitabımızın sahibi deyir ki, buna heç bir dəlilimiz yoxdur. Vallahu a'lə və a'ləm. Məsələ. Mətə yədxul mu'təkifu və mətə yəxruc. Mu'təkif etikaf edəndir. Mu'təkəf etikaf olunan yer. Mu'təkif etikafına nə zaman girir və nə zaman çıxır məsələsi. Birinci məsələ, mən nəzərə ən ya'təkifə əyyəm mə'dudə. Kim müəyyən günlərdə etikaf etməyə nəzir etmişsə və yaxud da ki, Ramazanın axır 10 günü dalbadal etikaf etməyə niyyət etmişsə, o zaman onun sünnəti hədislərdə gələn dəlillərə görə bə'də salatil fəcr, fəcr namazını qılandan sonra etikafa girməkdir. Hansı gün? 21-ci günü. Yəni, fəcr namazını qılan kimi etikafa girməlidir. Ramazanın 21-ci günü fəcr namazını qılan kimi etikafa girməlidir. Bu haqda açıq hədis var. Ayşə anamız Rasulullah sallallahu aleyhi ve sellemin etikafını belə vəsf edir. Kənə nəbiyyü sallallahu aleyhi ve sellem ya'tekifu fi aşril əvəxiri min Ramazan deyir. Allah nəbisi sallallahu aleyhi ve sellem Ramazanın axır 10 günündə etikaf edərdi. فَكُنْتُ أَضْرِبُ لَهُ خَيْبَأً أَوْ خَبَأً يُصَلِّ الصُّبْحَ ثُمَّ يُدْخِلُهُمْ. Və mən onun üçün məscidin içində pərdələrdən bir
qapalı yer düzəldərdim. Sanki bir bizim dildə xeybəyə bənzir, çadıraya, palatkaya bənzir və sübh namazını qılan kimi etikafına girərdi. Ha vaxt Ramazanın axırıncı 10 günündə, ha vaxt Ramazanın 21-ci gecəsində və bu açıq dəlildir. Baxmaq ki, məsələdə ixtilaf var və dəlillə kifayətlənək və bu görüş sahiblər də bu dəlili özünə hüccət götürənlər Əl-Əvzə'i vəl-Leyth vəl-Thəvri. Ola bilsin ki, dinləyicilərimiz üçün bunlar məşhur imamlar olmasa da İmam Malikin zamanında olan ən əfqah fuqahalardan sayılır. Hətta bəzi uləma ixtilaf edə bilir ki, bunlar İmam Malikdən daha alimdilər. Fiqhdə sadəcə onların mədrəsəsini, onların məzhəbini şagirdləri qoruyub bizə nəql etmədilər. İmam Əl-Əvzə'i vəl-Leyth vəl-Thəvri. Yaxşı, və zəhəbəl əimmətul ərba'atu və taifətu ilə ənə yədxulu qubeyləğurubuş şəms. Ancaq 4 məzhəb imamı isə məsələyə başqa yöndən yaxınlaşdılar. Həmçinin bir taifə, bir çox uləma da dedilər ki, xeyr, günəş batmamışdan yədxulu qubeyləğurubuş şəms. Günəş bata-bata yaxın, yəni məğrib girərkən etikafa girər yevmə 20-ci gün girəndə. Çünki gün bizdə, İslam təqvimində məğriblə girir. Və məğribdən qabaq yavaş-yavaş girməyə başlayar. Məğribdən qabaq. Yəni məğrib girər, girməz, bu da girər içəri etikafa. 20-ci gün daxil olur məğribdən sonra. Yaxşı, hədisə qarşı nə dedilər? Hədisi şərh etdilər. Təvil, yəni şərh etdilər. Əvvəlül hədif şərh etdilər ki, əslində Allah Nəbisi sallallahu aleyhi ve sellem ehtimal var ki, məğrib zamanı girmişdi. 20-ci gün belə dedilər. Və dedilər ki, ona xəbə çadır orada quruldu və sonra məşhur onun girmə vaxtı sanki çadırdan sonra çadıra girməsi ilə hesablandı. O da nədir? Sübh namazından sonra. Və həmçinin dedilər ki, Ennəl aşərə ismun lə'ədədil ləyəli. Aşər 10 gün, əslində Ramazan 10 gecəsi nəzər tutulur. 10 gecəsi də mütləq 10 olmalıdır. Ona görə 21-dən salsaq 10 gecə olmur. Məcburuq 10-dan salaq. Bu şəkildə məsələyə yaxınlaşdırırlar. Və racih səhi odur, doğrusunu Allah bilir. Madam ki, Allah Nəbisi sallallahu aleyhi ve sellemin feili sabitdir açıq hədislə, o zaman hədisə əməl edək, hədisimiz də səhihdir. Sübh namazını qılan kimi 21-ci günə etikafa girənlərə mani olmayaq, çünki açıq dəlilləri var. Aydındır. Və kim də 21-i yox, 20-ci gün 21-nə keçən gecəni məğribdən sonra, məğribə yaxın, məğrib əsnasında girərsə, əlhamdülillah, o da xeyr üzərindədir. Deməli, nə oldu? 2 dənə görüş oldu. Biri 20-ci gün, günəş batanda məğribə yaxın, qubeyl məğrib, günəş batmaqla 21-ci gün girir. Aydındır, gün girir. Çünki məğribdən sonra girir. Və dedilər ki, nədir? Beləliklə, 20 günü, axır 10 günü, 30 günün axır 10 günü etikafa girmiş sayılır həmin insan bu şəkildə. Digər görüş sahibləri dedilər nə? Dedilər ki, bizdə açıq hədis var. Allah Nəbisi sallallahu aleyhi ve sellem 21-ci gecəni, özdə gecə dedilər, məhz gün demədilər, 21-ci gecənin, yəni sübhdən qabaq girmişdi etikafa. Dedilər ki, sanki hətta bəzilə ixtilaf elədilər ki, görəsən sübhdən qabaq mı sayılır, yoxsa məğribdə. Alə kullin, açıq hədis olduğuna görə 21-ci Ramazanın gecəsində sübhdən sonra etikafa girən etikafı səhihdir, 10 gecəsi sayılır. Və həmçinin 20-nin 21-nə keçən məğribdən sonra girənən də etikafı 10 gün tam səhih sayılır. Vallahu a'la və a'lam. Birinci görüş sahibləri Allah Nəbisi sallallahu aleyhi ve sellemin məsciddə onun üçün palatka kimi, yəni çadıra qurulması və sübh namazı qılan kimi etikafa girməsi 21-ci gün. Bu hədisi də digər hədis gücləndirir. Əbi Said el-Xudri
Deyir ki, Allah Nəbisi sallallahu aleyhi ve sellemlə bərabər Ramazanın orta 10 gününü neynədik? Etikafa girdik və çıxdıq, etikafdan çıxdıq, Sabihədə 20-ci günü etikafdan çıxdıq səhər tezdən. Aydındır. Axracəl Buxari. Və ulema nə deyir? Ulema deyir ki, belə olanda o zaman Ayşə anamızın hədisinə müvafiq olmuş olur. Baxma ki, say 10 tam olmasa da 10 sayılmış olur. Bu etibarla. Sonra gəlir xuruc məsələsi, etikafdan çıxmaq. Birinci görüş sahiblərinə görə, madəm ki, gec giriblər, o zaman 10 tamamlanması üçün biraz gec çıxmalılar. Hava çıxırlar, bayram günü çıxırlar. Birinci görüş sahiblərinin əməlləri belə qalır. Bayram günü çıxırlar və bayram namazına girirlər. Bayram günü sübh namazını qılıb çıxırlar, gedirlər, çimirlər və bayram namazına gəlib girirlər. İkinci görüş sahiblərinə görə isə yox, artıq məğrib bayram günündən qabaq, bayram gecəsi, məğrib olmaqla etikafdan çıxırlar. Beləliklə, bunlar bu tərəfdən, onlar da digər tərəfdən onu tamamlamış olurlar haradasa. Görüşlər də bu şəkildə tamamlanır. Alə kullin nə dedik? 21-ci günü etikafa girən fəcirdən sonra çıxanda da bayram günü fəcir namazını qılıb çıxmalıdır. Madəm ki 10 günə niyyət etdirsə, nəzr etdirsə, aydındır. 20-ci gün məğrib namazından sonra girənlər isə o zaman Ramazanın bayram gecəsi məğribdə artıq etikafdan çıxa bilərlər. Məğribdən sonra etikafdan çıxa bilərlər. Vallahu a'lə və a'ləm. Və sonra gəlir etikafı batil edən şeylər. Şər'i üzür olmadan etikafdan çıxmaq qadağandır. Zəruri ehtiyaclar istisna. Bunların qırağında olan hər şey etikafı pozur. Və o, məsciddən çıxar etikafını pozmamaq. Onun ki, məsciddən çıxarırlar hansı məsələyə görə? Təbii, şər'i izni verilən bir üzrlərə görə məsciddən çıxması etikafını pozmaz. Misal üçün, yemək işlə tapır məsciddə. Ola bilər, ola bilməz. Ola bilər, o zaman çıxır yeməyə. Həmçin məsciddə su tapmır. Yoxdur məsciddə su. O zaman su üçün də məsciddən çıxıb qayıda bilər. Həmçinin təbii ehtiyaclar, tualet ehtiyacları təbii ki, burada çıxmalıdır. Və uləmə nə deyir? Uləmə deyir ki, bunlardan bəziləri yemək və içmək, yuyunmaq, çinmək, dəstəmaz almaq, məsciddən çıxmamaqla mümkündürsə eləsin. Məsələn, məscid çox böyükdür. Məscidin sahəsi də məsciddən saysa, hasarın içində və məscidin içərisində, yəni aydındır, su var, dəstəmaz almaq olur. Misal üçün, bax, Kəbə-i Müşərrəfədə belədir. Siz bəlkə təəccüblənə bilərsiniz mənim sözlərimə. Kəbə-i Müşərrəfədə, Məscid-i Haram o qədər böyükdür ki, məscidin içində dəstəmazxanalar var. Çölündə yox, içində dəstəmazxanalar var. Çünki məscid o qədər böyükdür ki, məsciddən çıxsan dəstəmazxanaya, ola bilsin ki, azarsan, itərsən, bir də məsciddəki yeri tapa bilməzsən. O qədər böyükdür Məscid-i Haram, Kəbə. Çünki Kəbə məscidində, baxın qardaşlar, Məscid-i Haramın içində dəstəmazxanalar var, tuvaletsiz. Ancaq dəstəmaz almaq üçün. Hətta düşünürəm ki, o su deyəsin zəmzəmdir. Vallahu aləm. Düz Kəbənin ətrafında Məscid-i Haramın o soyuq mərmər kompleksində gəlir orlar, dəstəmaz almaq üçün də. Bir də var Məscid-i Haramın həyətində dəstəmazxanalar və tualetlər. Tualetlər də yerin altındadır, bedromda, dəstəmazxanalar da üstdə. Məsələn, belə imkanlı olan bir yerdə, əgər imkan varsa dəstəmazı içəridə almaq, içəridə alırsan. Və s. Həmçin uləmə gətirib, o misal-ı thəni ən yəxruca liyəxtəsilə min cənabətin əvliyyəti vəl-daə idə təəddər fi'luhu fil məscid. Məsciddə eləməsi mümkün olmadığı halda cənabət quslu almaq üçün çıxması etikafı pozmaz. Həmçinin dəstəmaz alması üçün çıxmaq etikafı pozmaz. Çünki bunlar şər'i üzürlərdir, mütləq bunlar olmalıdır. Bunlar etikafı pozmur. Bu səbəblə məsciddən çıxan aydındır.
Ayşə anamızın hədisi buna dəlildir. Və inkən Rasulullah sallallahu əleyhi və səlləm ra'sahu və huve fil mescid. Allah Nəbisi sallallahu etikafda olanda başını qapıdan içəri otağa salardı və mən də onun başını yuyardım. Və kânə la yadxulu beyti illə li hacətin izə kânə mu'tekifən. Və Allah Nəbisi sallallahu əleyhi və səlləm etikafda olduğu müddətdə zəruri ehtiyacı olmadan belə evə girməzdi. Baxın, möhtərəm dinləyicilər. Allah Nəbisi sallallahu əleyhi və səlləmin evi, yəni Ayşə anamızın hücrəsi Peyğəmbər məscidinə bitişikdir. Divarı eyni divardır. Qapısı məscidin içinə açılır və bir qapısı da kölə açılır. Qadınlar qapısı. Aydındır. Və Nəbiyullah sallallahu əleyhi və səlləm etikafda olanda başını evin içinə salar, pərdənin qırağından Ayşə anamız onun başına su tökür, onun başını yuyardı. Sanki çinmiş sayılır. Aydın necə? Və bədəni də məsciddədir. Hətta uləma burada qayda götürür ki, nədir? Etikafı pozmur və məsciddən çıxmış əhkamları almır. Çünki insanın bir hissəsi çıxanda, bütün hissəsi qalanda, yəni çıxmamış hökmünü alır. Çünki insan bölünmür əslində. İnsan bütövdür. İnsan bölünmür, insan bütövdür. Və deyir ki, Ayşə anamız və Allah Nəbisi sallallahu aleyhi ve sellem ehtiyacı olmadan etikafından çıxıb evə heç girməzdi. Bu hədis, qardaşlar, Axracəhül Buxari və Müslim hədis səhihdir. Həmçinin Ayşə anamız bundan qabaqki sözü də bizə örnəkdir. Etikaf edənin sünnətindən bu şeylərdir, buyurur Ayşə anamız. Xəstəni ziyarət etməz, cənazədə iştirak eləməz və qadınına toxunmaz, yəni cima etməz. Həmçinin mübaşirə etməz və zəruri ehtiyacı olmadan çıxmaz. Həmçinin Amranın hədisini də bu rivayət təsdiqləyir. Kənət Ayşə fi irtiqafə izə xaracət ilə beytihə lihacətihə təmurru bil mərid və təsəlu anhu və hiyyə müctəzzə lə təqif aleyhi. Hamzanın hədisində Ayşə anamız etikafdan çıxanda evə dönərdi ehtiyacına görə və xəstəni əgər ziyarət eləmək mütləq olsaydı, onun üzərində çox durmazdı. Həmçinin onunla bərabər ziyarət eləyən etikafçılara da durmayın, çıxın tez deyərdi. Yəni, çünki etikafdasız. Və hiyə a'ləmu imra'atin fiyədil ümmə və Ayşə anamız bilirsiniz ki, ümmətin alim qadınıdır. Rivayət Ayşə anamızın rivayəti isnadı səhihdə axıracaqı Abdurrazzaqi Musannafi. Yaxşı, əgər mu'təkif, etikaflı olan insan etikafına şərt qoyarsa, müəyyən bir şeylərə görə mən çıxacam, niyyət eləyərsə. Misal üçün, niyyət eləmişdir ki, mən etikaf zamanı, cənazə olanda cənazə üçün çıxacam, geləcəm cənazanın dalınca, onu bastıracam, gələcəm. Və yaxud da ki, şərt qoyub, mən işdəyəm, işdən qovarlar məni, iş zamanı çıxacam etikafımdan, geləcəm işə, saat 1-də təzdən gəlib etikafa girəcəm. Bu halda etikafın hökmü nədir məsələsi? Əksər uləma deyir ki, onun şərti səhih deyil, batildir və etikafı pozulur. Aydındır. Etikaf olmadı. Etikaf məsələsini məsciddə həsr etmək, həbs etmək, gözünə ibadətə ayırmaqdır. Baxma ki, bu görüşü qəbul etməyənlər də var. İmam Thawri və Şafi və İshaq, həmçinin İmam Əhməddən də bu görüş var. Dedilər ki, həccə qiyas edərək bəzi şərtləri istisna etmiyorlar. Vallahu a'lə və a'ləm. Sonra gəri əl-cimə'. Uləma ittifaq ediblər. Evli bir kişi etikafında yoldaşına cinsi əlaqədə olarsa etikafı batil olur. Yaxşı sorsa bir ki, bu nə tər mümkündür? Birinci deyirik ki, bu mümkün olmamalıdır və mümkün deyil. Əgər birdən baş verərsə, sual bəs necə baş verə bilər? Dedik ki, etikaf zamanı insanlar xeybə vururlar məsciddə, yəni pərdələrdən, sanki palatqılar, çadralar, evciklər kimi düzəldirlər.
Və birdən işdir, belə bir fitnə baş verərsə, zaten orada namuslar örtülüdə heç kim görmür, müdaxilə eləmir. Həmin insanın etikafı batildir. Onun da zövcəsində çıxsınlar etikafdan. Liqavli Teala və la tubashiruhunna və entum aakifun fil masajid ayət kəlməsinə görə. Və onlara mübaşirə etməyin, yəni cinsi əlaqədə onlarla olmayın. Allahın evlərində etikafda olduğunuz anda. Surat-ı Bəqara 187-ci ayət kəlmə. Və ulema deyir ki, əgər mübaşirə, qadına toxunmaq, öpmək, qucaqlamaq, sığalamaq, şəhvət qəsdi ilə olmazsa, etikafı pozmaz. Hətta deyirlər ki, fələ bəsə, şəfqət ilə olarsa, burada heç eyb də yoxdur. Və həmçinin bunu qiyas edirlər nəyə? Rasulullah sallallahu aleyhi ve sellemin başını evin içine salıb, Ayşə anamız ona toxunması, saçını yuması və s. Həmçinin İmam Məlik rahimehullah mübaşirəni əks olaraq cümhura icazə vermirdi etikaf halında. Qətiyyən şəhvət ediyyəkilə yaxınlaşmağa. İllə İbn-i Qudamə dedi ki, xeyr, etikafı pozmaz. Etikafı pozmaz. Necə ki, həcdə pozmayan kimi, madəm ki, şəhvətsizdir. Alə kulli, meyyar aralarında şəhvətdir. Mübaşirə, yəni qadına toxunması, öz həyatı ilə toxunması, şəhvət və şəhvətsiz. Və bəzi alimlər bu məsələ dedik şiddətləndirdi. Hətta şəhvətsiz belə toxunmağa icazə vermədilər. Səhih nədir? Səhih, şəfqət ilə toxunmada heç bir eybi yoxdur. Vallahu a'lə və aləm. Etikaflı olan insana icazə verilən əməllər. Dedik ki, zəruri ehtiyacına görə etikafından, yəni məscidindən çıxıb qayıtması icazə verilir. Həmçinin mütəkif insanın mubah, ona izin verilən işlər ilə məşğul olması da ona icazə verilir. Misal üçün, ona ziyarətinə gələn insanı məscidin qapısına kimi yola sala bilər. Əgər qadındırsa, evə kimi yola salma ehtiyacı varsa, həyat yoldaşı kimi və təkdir, o zaman evinə kimi yola sala bilər. Həmçinin həyat yoldaşı onu ziyarət edə bilər və onun müətəkafına girə bilər. Müətəkafı nədir onun? Məsciddə götürdüyü bir küncdür ki, onu pərdələrlə bağlamışdır, xeymə kimi etmişdir. O zaman yoldaşı bir qapıdan girib, onun içine keçib, orada onu ziyarət edə bilər, ona yemək getirə bilər, onunla orada söhbət edə bilər. Və bu üç qaydanın üçü də Safiyyə anamızın Zəvcü Nəbi sallallahu aleyhi ve sellem'dən rivayət etdiyi rivayətdə görsənir. O zaman ki, Safiyyə anamız, doğrudan da bu üç dənə məsələ hədisdə göstərilir. Allah Nəbisi sallallahu aleyhi ve sellem yanına gəlir, öz həyat yoldaşının yanına, onun xeybəsinə girir. Sonra da çıxanda Allah Nəbisi sallallahu aleyhi ve sellem onu düz evinə kimi yola salır. Və bu Ramazanın axırıncı 10 gecəsində olur. Hədis biz məşhurdur, Əxraca Buxari Muslim. Çox məşhur, uzun hədisdir. Hətta orada bir hadisə baş verir. Hamı bilir ki, Allah Nəbisi sallallahu aleyhi ve sellem etikafdadır. Ramazan 10 gecəsi. Və birdən görürlər ki, yolun ortasında Nəbiullah sallallahu aleyhi ve sellem gedir və yanında bir qadın örtülü. İki sahabi keçir və salam verir. Allah Nəbisi sallallahu aleyhi ve sellem onları dayandırır və deyir ki, bu mənim həyat yoldaşım Safiyyadır. Deyirlər ki, Subhanallah, haşə ya Rasulullah, sən haqqında mı bir şey düşünəcək hədisi? Həmin məşhur hədis odur. O da deyir ki, bəs şeytan insanın damarında hərəkət edir. Alə kullin, yəni Nəbiullah s.ə.v orada nə edir? Şübhəni qaldırır, şeytana məcal və qapı açmır. Çünki hamı bilir ki, Nəbiullah s.ə.v etikafdadır. Bəs burada nə edir? Bəs bu qadın kimdir? Və izah edir ki, bu qadın Safiyyadır, gəlmişdi ona ehtiyacını getirməyə, yeməyini və s. və s. Bu saçı, bu qadın gecə qaranlıqda evə tək buraxılması mümkün deyil deyə etikafı pozmayan şeylərdən biri mənim sanki demək istəyir ki, etikafdan çıxıb onu evə yola salmağımdır. Siz gördüyünüz bu əməl bu əməldir.
Sonra etikaf edən insana əgər bu şeylər imkan varsa edilməsinin mübah olması, məscidin içində çinməsi və ya dəstəmaz alması. Əgər məsciddə belə bir imkan varsa, misal üçün, məscid elə bir yekə məsciddir ki, təsəvvürləyin, yarım şəhər boyda məscid və məsciddə mərmər yerlər var ki, orada draplar düzəldiblər məscidin öz içində və insanlar keçib orada, misal üçün, tualet etməmək şərti ilə yaxalana bilirlər, dəstəmaz ala bilirlər. Belə bir imkan olarsa, bu əməl etmək məscidin içində caizdir. Təbii ki, məscidin içində tualet ola bilməsi mümkün deyil. Yalnız məscidin həyətində ola bilər, qırağında. Burada dəlil, Nəbiyyullah sallallahu aleyhi ve sələmə su gətirildi və məscidin içində xəfifcəsinə dəstəmaz aldı. Yəni, suyu hər yana dağıtmamaqla xəfif və sərgəli bir dəstəmaz aldı. Və yenə də bir misal gətirirəm ki, Kəbə-i Müşərrəfədə, Məscid-i Haramda dəstəmazxanalar var, tualetsiz, məscidin düz içində. İnsanlar gəlib orada həm zəmzəmini içər, həm də ki, xəfifcə tez dəstəmaz alırlar. Və buna sizə misal gətirim, Allah nəsib eləsə, Ramazanın axır gecələrini təravih namazına səthə qalxsaz 5-ci mərtəbəyə, məsəl ki, Məscid-i Haram artıq 3 yox, 5 mərtəbədə ibarətdir, tikdilər, artırdılar. O 5 mərtəbədən sən 1-ci mərtəbəyə dəstəmazxanaya getsən, bir daha ora qalxmayacaqsan. Həm yekədir, həm girmək çıxmaq çox çətin olur. Həm şiddətli izdihamdır, həm yerini itirəcəksən, azacaqsan. O qədər əzəmətli bir məsciddir. Həm də ki, qapılar bağlanır tərəf namaz zamanı, bir daha qayıtmayacaqsan. Bu səbəblə 5-ci mərtəbənin özündə mərmər səthlər və draplar düzəldib, orada dəstəmazxana düzəldiblər. İnsanlar, etikafçılar orada başlama su dökürlər, gözümüzlə görmüşük. Aydındır, dəstəmaz alırlar rahat. Şəxsən biz özümüz də təravihdən qabaq orada dəstəmaz alardıq. Elhamdülillahi Rabbil aləmin. Hədisə gələndə isə Allah Nəbisi sallallahu aleyhi ve sellemin məsciddə xəfifcəsinə dəstəmaz alması məscidin içində Əxrəcəv Əhməd, bir sənədin sahih. Təbii ki, bəzi dinləyicilərimizə bu biraz çatmayacaq. Nətər məscidin içində, xalçanın üstündə məscidi xarab edəcəksiniz, siz desin, belə geçsə bizim məscidlərimizi bərbət günə qoyacaqsınız. Biz misallar gətirdik. Məscid o qədər əzəmətlidir ki, məscidin müəyyən bir koridorları var, mərmərdən düzəldilib, drapları ilə və dəstəmazxanalı ilə məscidin düz içində. Belə məscidlər görmüşük biz həyatımızda, elhamdülillah. Birini Ciddədə gördük və Peyğəmbər məscidə buna hardasa oxşur və əsasız Kəbə Müşərrəfə. Və o zaman dəstəmazlar alınır məscidin içində. Çünki onlar xalçanın üstündə deyil, əslən mərmərdən olan bir yerlər, səkilər düzəldilib orada. Həmçinin müətəkif insanın görülməsi caiz olan mübah əməllərdən də biri məsciddə bir künc ayırması özü üçün etikaf edənlərə bu xasdır. Başqa günlər demək bunu caiz deyil. Məsciddə bir künc alması və orada pərdələr çəkib xeymə kimi, palatka kimi özünə aydındır qurması ki, heç kim ona müdaxilə etməsə, orada neçə rəkat qılır, neçə cüz Quran oxuyur. Yəni, həm riyadan qorur onu, həm də ki, orada yatanda rahat olsun. Bəlkə yatanda çox özləsəm, övrata açıla bilər. Misal üçün, insan izarla rida geyinmişdir. Məsələn, bu hadisə olur. İnsan nədir? Misal üçün, ehramlıdır və s. Və bu, caiz olan əməllərdəndir xeymə götürməsi, yəni palatka kimi götürür. Yəni, iplər çəkir, məsələn, bir küncü də özü üçün kvadrat şəkildə 4 tərəfindən pərdələr asır. Bu caizdir. Ayşə anamızın hədisi də buna dəlildir. Nədir? Deyir ki, Allah Nəbisi sallallahu aleyhi ve sellemə xeymə vurdum. Yəni, palatka kimi düzəltdim, 4 tərəfindən pərdələr asdım və göstərir ki, hədis Allah Nəbisi sallallahu aleyhi ve sellem bunu ona əmr etmişdir. Və sonra Allah Nəbisi sallallahu aleyhi ve sellem fəcr namazı qılandan sonra etikafa girir. Həmçinin müətəkif insan üçün, qardaşlar, diqqətlə olasın, müətəkif etikafda olan insan üçün caizdir ki, öz yerini okeyləsin, okey etsin, aydındır. Bu etikafa xasdır, qardaşlar, başqa günü bunu eləmək caiz deyil. Necə okeyləyir, harada etikaf edəcək, ora neyinir, döşək qoya bilər, balış qoya bilər, aydındır, döşək, balış qoya bilər, adyal qoya bilər, xalça sərə bilər. Bu etikaflı olan insana caizdir. Caşı birdən adi günlərdə gəlib, birinci safda okey eləyərsiniz ki, 24 saat bura mənlikdir, balış, döşək, xalça, bunu qaçışdırmayın, çox xahiş edəm etikafla. İbn-i Umar rivayəti buna dəlildir. Həqiqətən Nəbiyyullah sallallahu aleyhi ve sellem
etikafa girəndə onun üçün xalça qoyuldu. Xalça deyəndə ki, firaş, yəni döşəkçə kimi, yəni nazik bir şey qoyuldu ki, o onun üzərində yatacaq və onun üçün sanki bir yataq dəsti kimi bir şeylər orada düzəldildi. Həmçinin bu Əbi Səidin hədisində də öz isbatını tapar. Əbi Səidin hədisi də İmam Buxarıda gəlir. Bunlar bir-birlərini tamamlayan hədislərdir. Həmçinin mübah əməllərdən mütəkif üçün nişanlana bilər etikafda. Yəni, onun nikahını orada kəsə bilərlər. Qızın atası gəldi və o da oradadır və vəlilər də var, qazı da gəldi, məscidin içində, etikaflı halda Allah xoşbəxt olsun, Allah xoşbəxt eləsin, oğlum qızımı sənə verdim, o da deyir ki, qəbul elədim, mehir təyin olundu, imzalar atıldı, vəlilər şahid durdu, qazı da nikahını kəsdi, bu caizdir, etikaf pozmur, etikafda mübah olan əməllərdəndir, yəni caizdir, icazəndir. Və hədə lə bə'sə ləənnəl itikaf ibadə lə tuhrimu at-tib. Burada da heç eybi yoxdur, çünki etikaf ibadətdir. Həcdən fərqlidir. Siz bilirsiniz ki, həcdə ətir qadağancandır, etikafda ətir qadağan deyil, əksinə gözəl əməllərdəndir. Həcdə nikah qadağandır, etikafa bu qadağan deyil, heç bir dəlildə yoxdur. Təbii ki, şərt var ki, nikah burada ancaq aqd nikahı nəzər tutulur. Çünki nikahın iki mənası var lüğətdə. Cinsi əlaqə, bir də aqd nikahı. Burada cinsi əlaqə qəti icazə verilir. Yalnız aqd nikahı icazə verilir ona məsciddə bağlamasına. Və həmçinin mübah əməllərdən mustahava halına olan qadına etikafa girməsinin icazə verilməsi. Mustahava halı qadının artıq heyzi qutarır və onda başqa mayelər axır. Heyzin ardıca şəffaf, sarıya və cəhrəyə çalınır. Ancaq həmin qadından tələb olunur ki, özünü qoruyucular ilə qorusun, onun istihada qanı məscidə bulanmasın. Və bunu da ispat edən dəlilimiz var. Ayşə anamızın hədisində Allah Resulü sallallahu aleyhi ve sellem etikafa girdi və onun zövcələri də etikafa girdi və onlardan biri mustahada idi və biz onun istihada halını təmin edirdik. Yəni hərdən namaz qılanda onun üçün təst qoyurduq ki, nədir? Qan yerə düşməsin. Baxma ki, hətta o dövrdə məscid torpaqdan olsa belə, məscid tahur olaraq qalmalıdır. Axraca Buxari və Müslim. Sonra gəlir, həl yəcuz lil-haidi əl-i'tikaf. Həl yəcuz lil-haidi əl-i'tikaf. Heyzli qadın üçün etikaf caizdir məsələsi. Məsələ iki qola bölünür. Birinci, həmin insana oruc vacibdirsə, etikaf bunsuz qəbul olmursa, bu deyənlərin görüşü məsələsi. İkinci, oruc etikafda şərt deyil. Oruc etikafda şərt deyil, ancaq bir də məsələ var. Heyzli qadın məscidə girə bilməz məsələsi. Ona görə məsələ ixtilaflı olaraq qalar. Faidə. İdə i'tikafətil mar'atu fil məscidi və istətərət bir şey. Fəinnə əzvacə Nəbi salsəm ləmə aradnə i'tikafə əmrna bi əbiyyətəhunnə fədarabət fil məsəcid və lənnəl məsəcidə yəhzuruhu ər-rical. Fayda. Qadınlar etikafa girəndə əgər qadınların xüsusi, məxsus bir yer yoxdursa məsciddə, misal üçün divar, qadınlarla kişiləri ayıran və qadınların ayrı bir otağı məsciddə və yaxud da ki, qadınlarla kişilər arasında qalın bir pərdə yoxdursa, o zaman qadınlar etikafa girərlərsə mütləq xeybə çəkməlidirlər. Yəni, özləri ilə kişilər arasında sədd, hədd pərdələr çəkməlidirlər. Niyə görə? Çünki qadınlar kişilərlə məsciddə tək, yəni bir-birlərini görməsinlər, çünki məscidə kişilər də girir. Və siz bilirsiniz ki, Nəbiyullah sallallahu aleyhi ve sellem dönəmində bu məsələ istisna deyildisə, pərdə hələm söhbəti yox idi. Qadınlar məscidin arxasında, ən axırıncı safda, kişilər də ön saflarda olurlar və ortada pərdə hələm qoymamışdı. Ancaq bu hədis göstərir ki, etikaf üçün qoyulmuşdu pərdələr. Qadınlar xeybələr cətmişlər özləri üçün, kişilər onları görməsinlər və o xeybələrin içərisində, məscidin içində etikafa girirdilər. Bu zaman fayda nədir?
Əgər qadınlar belə bir məsciddə, pərdəsiz bir məsciddə etikafa girərlərsə, mütləq xeybələr çəkməli, özləri üçün pərdələr çəkməli, kişilər onları görməsinlər. Çünki məscidə kişilər də girir. Çünki kişilər üçün xeyirli odur ki, qadınları görməsinlər, qadınlar üçün də xeyirli odur ki, kişiləri görməsinlər etikaflı halda. Sonra, min ədəb-i etikaf, etikafın ədəblərindən. Etikaf edənin, çox üzr istəyirəm, ədəblərindən də biri, etikaf edən mubah, halal, Allah-u Teala'nın taatini ilə məşğul olan şeylərlə məşğul olmalıdır. Namaz ilə, Quran tilavəti ilə, zikrullahla, istiğfarla, dua ilə və Peyğəmbər sallallahu aleyhi ve səlləmə salavat gətirmək ilə, Quran təfsiri öyrənmək ilə, hədis elmi öyrənmək ilə, elm öyrətmək ilə, Quran oxutturmaq ilə bu görə gözəl şeylərlə məşğul olmalıdır və məkruh da bunu əksidir. Oturub anekdot danışmamalıdır, hır-hır, qır-qır eləməməlidir. Etikafda dünya söhbətləri və nədir? Onun etikafının qayəsini və məğzini pozan işlərlə məşğul olmamalıdır. Baxma ki, o işlər qeyri vaxtda bəlkə mübah ola bilər. Ancaq etikaf, zarafatlaşma, qahqahaşlanma yeri deyil. Və sən niyə görə etikafa girmişsən? Niyə görə özünü burada mühasirə edib həbs eləmişsən? Məhz burada Allah Teala'ya taətinlə özünü həsr etmək üçün eləmişsən. Eləsə etikafın qayəsini əldə et. Allah Subhanahu eşitdiyi faydalarını etsin. Və bir tövfiqillə biz elhamdülillah oruç babını tamamilə qurtarmış olduq. Hədə və sallallahu alə nəbinə Muhammedin və alə alihi və sahbə ecmain.